Mərdəkan Mədəniyyət Sarayında Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin təşkilatçılığı ilə görkəmli aktyor Respublikanın xalq artisti Eldəniz Zeynalovun anadan olmasının 80 illik münasibəti ilə yubiley gecəsi keçirilib. Xalq artisti Eldəniz Zeynalovun anadan olmasının 80 illik münasibəti ilə Mərdəkan Mədəniyyət Sarayında təşkil olunan yubiley gecəsində sənətkarla bir səhnəni paylaşmış tərəf müqabilləri, elm, mədəniyyət və incəsənət xadimləri, aktyorun ailə üzvləri və Xəzər rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Tədbirdə çıxış edən Xəzər rayon Ağsaqqallar Şurasının sədri Təvəkkül Səlimov bildirdi ki, tanınmış mədəniyyət və incəsənət xadimlərinin yubiley tədbirlərinin keçirilməsi ənənəsinin əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulub və bu gün də sənət adamlarına qayğı və diqqət dövlət tərəfindən uğurla davam etdirilir. Vurğulandı ki, Eldəniz Zeynalov Azərbaycan teatr və kino sahəsində o sənətkarlardandır ki, xalqın sevgisini qazanıb və bugünkü yubiley gecəsinin təşkili də bu deyilənlərin təsdiqidir. Xalq artisti, rejissor Ramiz Həsənoğlu və Məhtar İncəsənət xadimi Məhərrəm Bədirzadə Eldəniz Zeynalovun həyat və yaradıcılığından, kinomuzun inkişafındakı xidmətlərindən danışdılar. Eldəniz, deməli, təkcə bilirsiniz ki, kino aktyoru, televiziya aktyoru deyildi, o da parlaq teatr aktyoruydu və onun çox hissəsini deməli səhnədə də keçirmişdi. Mən elə gəlir ki, Eldənizin oynadığı obrazlar həm tamaşaçıların, teatr tamaşaçıların yaddaşında qalıb, həm də ki, deməli, onun çəkildiyi filmlər, televiziya tamaşaları, onlar da mütəmadi göstərilir və yeni gələn nəsillər o tamaşalara baxdıqca, o filmlərə baxdıqca Eldənizin sənəti haqqında, Eldənizin parlaq istedadı haqqında öz fikirlərini yürüdə biləcəklər. Eldəniz Zeynalov, mən elə düşünürəm ki, onun Azərbaycan səhnəsində, Azərbaycan teleməkanında bizim ana kanalımızda çoxlu yəni, imza atmış rolları var. Nə qədər ki, kinomuz, televizamız var, Eldəniz Zeynalov yaşayacaq. Yubiley gecəsinə gələnlər Eldəniz Zeynalovun yaratdığı obrazlardan ibarət foto sərgi ilə də tanış ola bildilər. Gecədə sənətkarın rol aldığı filmlərdən fraqmentlər nümayiş olundu. Tədbir Eldəniz Zeynalovun 80 illik yubileyinə həsr olunan konsert proqramı ilə davam etdi. Mənsur Həsənov, Qurban Hüseynov, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.